Eldəniz bəy, nəqliyyat sahəsində də islahatlar davam edir və Bakı Nəqliyyat Agentliyinə demək olar ki, yeni bir nəfəs gəlir. Təbii biz bunu görəcəyik, nə dərəcədə uğurlu olacaq yoxsa yox, amma bu yeniliklərdən danışırıqsa, sizcə burada bu islahatlar sözünün arxasında biz tramvay, trolleybus məsələsinin də aktuallığını görə bilərikmi? Bakı şəhərində və ya Bakı şəhərinə yenidən tramvaylar, trolleybuslar qayıda bilərmi? Yeni konsepsiyada bunlar nəzərə alınıbmı sizcə? Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar müəllim müsahibəsində qeyd eləmişdi ki, bəli, islahatlar olacaq və bu qaçılmazdır. Əlbəttə, mən düşünürəm ki, yəqin ki, Bakı şəhərində ictimai nəqliyyatın şaxələnməsi ola bilər. Siz qeyd etdiyiniz kimi tramvay, trolleybus məsələsi aktuallaşa bilər. Trolleybusun bugünkü dövrdə o qədər də inandırıcı, real gəlmir mənə. Amma tramvayların çəkilməsi mümkündür. Ola bilər, xüsusən də Bakı ətrafı ərazilərdə tramvay xətlərinin olması əlbəttə ki, olduqca müsbət haldır. Bakı şəhərin mərkəzində bunu etmək yəqin ki, çətin olacaq. Amma Bakı ətrafı ərazilərdə Bakı tramvaylarının işə düşməsi ictimai nəqliyyatın şaxələnməsinə gətirib çıxara bilər və vətəndaşların bir nöqtədən digər nöqtəyə maniyyəsiz hərəkətinə şərait yarada bilər. Bu niyə real görmürsünüz? Trolleybuslar elektriklə çalışan nəqliyyat vasitəsidir və hal-hazırda artıq ölkəmizdə bizim sıxılmış qazla çalışan avtobuslar fəaliyyət göstərir və yaxın gələcəkdə ola bilər ki, Bakı şəhərində artıq elektriklə çalışan avtobuslar da fəaliyyət göstərsin, olsun. Və elektrikli avtobuslar varsa, trolleybusların burada artıq çalışmasına ehtiyac qalmır. Yəni, bu mövzu artıq aktual olmur. Tramvaylar isə konkret olaraq rels üzərində hərəkət etdiyinə görə və bir məntəqədən digər məntəqəyə maniyyəsiz çatdığına görə, çünki relsin qarşısını heç nədən kəsmək mümkün deyil, bu aktual ola bilər.